Salam dostlar, mən Səməd Ağayev və siz Kinobaz layihəsini izləyirsiniz. Bugün mən sizinlə nəhayət ki, fəlakət filmi haqqında fikirlərimi bölüşəcəm. Beləliklə başlayaq. Həmişəkindən fərqli olaraq, bu dəfəki videoda mən filmə verəcəyim qiyməti videonun əvvəlində verəcəm. Mən fəlakət filmini 10 ulduzluq şkaladan 4 ulduza layiq görürəm və nəyə görə mən fəlakəti 10 ulduzdan məhz 4 ulduza layiq görürəm, çalışacağım ki, növbəti dəqiqələrdə bunu maksimal dərəcədə aydın formada izah edeyim. Əvvəla qeyd edim ki, fəlakət filmində biz Bozbaş Pictures-dən təkcə fəlakət obrazını görürük. Ümumilikdə isə bu filmin Bozbaşla olan tək əlaqəsi var, o da fəlakət obrazıdır. Yəni nə istehsal, nə də başqa obrazlar baxımından film Bozbaş Pictures-lə əlaqəli deyil. Bu filmdə biz fəlakətin ailəsin, yaşadığı evi, məhəlləni, dostlarını, sevdiyi qızı və hətta sevdiyi heyvanları belə görə bilirik. Filmin əsas konflikti isə bir iş adamının fəlakətin yaşadığı məhəlləni sökmək istəyi üzərində qurulub. Əksər yerli istehsalı filmlərdə olduğu kimi, bu filmdə də mənim bəyənmədiyim əsas məsələ ssenari ilə bağlı idi. Yəni, bu filmin ssenarisi qətiyyən mənim zövqümcə deyildi və əminəm ki, mənim izləyicilərimin böyük bir hissəsi də filmi izlədikdən sonra mənimlə razılaşacaq. Əlavə olaraq onu deyə bilərəm ki, filmdə 2-3 yerdə bir saniyəlik belə olsa, demək olar ki, səs tamamilə itirdi. Bu, konkret nə ilə əlaqəli idi, bunu bilmədim, amma bu da bəyənmədiyim tərəflərdən biri idi. Bəzi səhnələrdə isə filmin kadrı lazım olmayan yerdə və məncə lazım olmayan həddə əsirdi. Hər halda filmi böyük ekranda izləyəndə məndə bu cür təəssürat yaranırdı. O ki, qaldı bu filmin komediya janrında olmasına, filmin hər hansı bir səhnəsində ürəkdən güldüyümü mən xatırlamıram. Amma doğrusu belə bir səhnə var idi. Sadəcə filmin kadr arxası hissəsinə aid idi. Əgər filmi sona qədər izləsəz, nə demək istədiyimi anlayacaqsınız. Əvəzində bu filmin gözəl rəngləri, gözəl rakursları və bəyəndiyim bir neçə musiqisi var idi. Qeyd edim ki, bu filmdə qurşaqdan aşağı hər hansısa bir zarafatlar yoxdur. Doğrudur, müəyyən yerlərdə 18 plus mövzulara göndərişlər var. Amma bu göndərişlər elə bir formada deyil ki, məsələn, 6 yaşında bir uşaq söhbətin nədən getdiyini anlasın. Ən azından mən belə düşünürəm. Hər halda siz də filmi izlədikdən sonra bununla bağlı fikirlərinizi bildirəksiniz. Fəlakət filmi ilə bağlı mənim üçün ən çox təəssüf doğuran məqam bu filmin rejissorluğunun pərdə və ikinci pərdə filminin rejissorluğunu edən Emil Quliyev tərəfindən icra olması idi. Nəyə görə Emil Quliyev belə bir filmin rejissoru olub və ümumiyyətlə nəyə görə o belə bir filmləri seçməyə başlayıb? Düşünürəm ki, bununla bağlı gərək ayrıca bir video hazırlayayım. O ki, qaldı filmin yaranma prosesi haqqında bilməyən izləyicilərim üçün qeyd edim ki, Fəlakət filmi backstage çəkilişi etdiyim sayıcə ikinci filmidir. Bu baxımdan film kifayət qədər maraqlı idi. Qeyd edim ki, yaxın zamanda YouTube kanalımda mən Fəlakət filminin kadr arxası görüntülərindən bəzi videoları paylaşacağam. Filmi görməyəcəksiniz, amma çəkiliş prosesindən müəyyən görüntülər olacaq. Hazır 2 dəqiqələrdə yəqin ki, yuxarıda sağ və ya sol tərəfdə bir pəncərə açılacaq və o pəncərədə siz Fəlakət filminin kadr arxası görüntülərini əhatə edən bir videonu izləyə biləcəksiniz. 1 dəqiqəlik videodur. İlk video hələlik ki, odur. 2-3 video paylaşacağam. Yuxarıda çıxacaq pəncərə məsələsi əlbəttə ki, bu videonu YouTube-dan izləyənlərə aiddir. Əgər videonu Facebook-da izləyirsinizsə, əlbəttə ki, belə bir imkan olmayacaq. Keçid eləyin YouTube kanalıma və orada baxın bu videoya. Həm YouTube kanalındakı baxış sayım artsın, həm də siz daha geniş imkanlardan faydalana bilin. Fəlakət filmi həm də mənim üçün bir neçə yeni tanışlıqlarla yadda qaldı. Məsələn, Fəlakət filmi səbəb oldu ki, Nofəl Şahlaroğlunu tanıyım və mən nəticədə başa düşdüm ki, bu insan nə qədər nəhəng bir potensiala sahibdir və təəssüf ki, hələ ki yerli istehsalı filmlərdə o potensialı göstərmək üçün mənə belə gəlir ki, Nofəl o şansı əldə etməyib. Bu təkcə komediya janrına aid deyil, ümumilikdə Nofəlin həqiqətən nəhəng bir aktyor kimi potensialı var. Bundan başqa mən Fəlakət obrazını canlandıran Elşən Orucovu tanıdım və daha doğrusu mən yeni kəşf etdim ki, Fəlakət obrazının ölkədə nə qədər böyük bir kütləsi var və bu kütlə balaca uşaqlardan başlayır. Açığı, mən əvvəl buna inanmırdım, amma çəkiliş prosesində mən bunu gördüm. Fəlakət! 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 Fəlakət!
Elvi Həsənlinin gənc olmasına baxmayaraq səbirli və öz sahəsində çalışqan olduğunu mən gördüm. Elvi indi stand-up-lar da eləyir. Məncə o da kifayət qədər uğurludur. Bundan başqa mən Solmaz Süleymanlı, Ləman Məlik, Nahid Kərimli filmdə Mik-Mik obrazını canlandırır və Orxan Atanı tanıdım qeyri-adi görünüşü ilə, gözəl oyunu ilə və imici ilə hər kəsin məncə yadında qaldı Orxanın bu obrazı. İndi də bu aktyorları və gözəl insanları tanımaq mənə nəsib oldu. Amma bütün bu aktyorların içində əlbəttə ki, ən çox mən bəyəndim Azər Aydəmirin obrazın nəyə görə? Mənim üçün Azər Aydəmir bu filmdəki obrazı ilə öz istedadını bir daha təsdiqləmiş oldu və sözün yaxşı mənasında dəyişməyi nə cür gözəl bacardığını bir daha sübut elədi. Doğrudur, ondan sonra daha bir filmdə baş rol aldı və orada da kifayət qədər uğurlu bir dəyişim oldu Azərdə. Amma yəqin ki, bu barədə artıq gələn il danışmaq imkanım olacaq. Bu arada bir dəfə bir izləyicim Facebook səhifəsində təxminən belə bir mənaya gələn söz yazmışdı ki, Azər Aydəmir mənə ödəniş edir və ona görə mən onu hər dəfə tərifləyirəm. Amma belə deyil, təəssüf ki, bəlkə də belə deyil, mənə heç bir ödəniş eləmir. Sadəcə olaraq Azəri bir aktyor kimi bəyənirəm. Ona görə də əgər hər yeni filmdə onun obrazını bəyənirəmsə, bunu qeyd eləməyə özümə borc bilirəm. Bir də ki, nəyə görə də bəyənməyim, adam öz üzərində işləyir və nəticəsini alır, ona görə də əhsən. Dostu sizdən adam olmayacaq, amma yenə də oxuyun. Baxmayaraq ki, Fəlakət filmini mən bəyənmədim, amma bunu da qeyd etməliyəm ki, bu filmin yaradıcı heyəti ilə işləmək həqiqətən mənə zövq verdi. Bu qədər dostlar, xatırladım ki, film haqqında səsləndirdiyim fikirlər mənim şəxsi fikirlərim idi və mümkündür ki, siz onlarla razılaşmayasınız, bu da normaldır. Hər halda filmi izlədikdən sonra filmlə bağlı fikirlərinizi rəylərdə qeyd etsəniz, mən şad olaram sizin mənim videolarıma, xüsusilə YouTube-da olan videolarıma yazdığınız hər bir şərh, hər bir rəy dəyərlidir. İstər bu rəy mənfi olsun, istəyir müsbət olsun, heç bir fərqi yoxdur. Yəni, nə isə bəyənməsəz yazın ki, bəyənmirəm. Nə isə bəyənsəz onu da yazın, lap yaxşı. Sonda isə sizə Instagram və Facebook səhifələrimi izləməyi, videolarımdan ilk növbədə xəbərdə olmaq istəyirsinizsə, YouTube-da kanalıma abunə olmağı, abunə olduqdan sonra da orada zınqrov işarəsinə klik etməyi tövsiyə edirəm ki, kanala video yüklənən kimi ilk növbədə sizə bildiriş gələcək. Bununla bağlı bütün keçidləri videonun altında qeyd edəcəm, oradan keçid eləyə bilərsiniz. Bugünlük isə bu qədər dostlar, fəlakətlə bağlı fikirlərim bitdi. Özünüzə yaxşı baxın. Hələlik.